qırmağadır bu nədir? Oradan qaçırlar, buradan qaçırlar. Kürdlər yazıqlar heç nə, evində uşağı yox, ailəsi yox. Niyə öldürdü yazığı? Qoca adam dil ağzı dəymirdi. Daşkəsən rayonunda ər və arvadın qətlə yetirilməsi ilə nəticələnən cinayət hadisəsi baş verib. Cinayət faktı rayonun Mədənçilər qəsəbəsində yaşanıb. İlkin məlumata görə gecə saatlarında 86 yaşlı Məhərrəm Məmmədov və onun həyat yoldaşı 77 yaşlı Pəri Məmmədova evində öldürülüb. Ər və arvad küt alətlə qətlə yetirilib. Cinayət hadisəsinin baş verdiyi evi göstərdik. Gördüyünüz kimi ev elə də böyük bir ev deyil və bundan əlavə evin kənarında dəmir naqillərdən ibarət belə bir kiçik çəpər var və ilkin ehtimal kimi qətli törətməkdə şübhəli bilinən şəxs bu çəpəri rahatlıqla aşaraq evə daxil ola bilib. Keçirilən əməliyyat tədbirləri ilə cinayəti törətməkdə şübhəli bilinən rayon sakini 40 yaşlı Şahin Ələsgərov tutularaq istintaqa təhvil verilib. Onu tanıyanların sözlərinə görə həmin şəxs Rusiyada da cinayət əməlinə görə məhkumluq həyatı yaşayıb. O adam əvvəl deyirlər Rusiyada yaşayıb da elə. Olubdur, yəqin ki Rusiyada yaşayıb. Orada həbs olunub, əvvəl həbsə yaxın. Elə bir şey eşitmişəm ki, orada nəsə Rusiyasında elə bir şey eşitmişəm. Hadisədən ilk olaraq qonşular xəbər tutub, belə ki, ər və arvad təxminən 4 gün həyata çıxmayıb və bu diqqət çəkib. Nəticə itibarilə mərhumun yaxınlarına xəbər verilib. Onlar evə gəldikdə ər və arvadı ölmüş vəziyyətdə tapıblar. Ümumiyyətlə, son günlər qəsəbədə bəzi xoşa gəlməz hallar baş verib. Sakinlər deyir ki, gecələr bəzi şəxs və ya şəxslər tərəfindən evlərin qapı və pəncərələri döyülüb. Döyürlər, uğurluq eləyirlər, qapılara girirlər, heç kim də bax tuta bilmir ki, kimdir, kim deyil. Oturuşuruq, takıltı gəlir, aynağa qapıya yürüşürük. Bilmirək, nə qayraq. Qonşunun məhləsinə gəldi, girdi, çıxırdı, bax bu böyrümüzdə onun qardaşıdır. Sonra ta çıxdıq, dedik, nür ol, belə qaçışdılar. Bax, bu çəpər yəsi qışqırdı, evdən çölə çıxmadı, demirəm, qorxdular. Biz buradan yoldaşım idi, biz idi. Qapıya çıxdıq, içimizi açdıq. Ona kimi dedilər belə qaşıb, biz quru taxtalar ki bir-birinə vururlar, bax elə bir səs eləyirdi. 3 dənə, 4 dənə belə vurdu qaşı. Gecə saat 11-dən sonra bax, bu səsüyü başlayır. Bəli, 10-11. Artıq faktla bağlı Daşkəsən rayon prokurorluğunda cinayət işi açılıb, istintaq tədbirləri davam etdirilir.